بسم الله الرحمن الرحيم أشرجن. Allahum Musa alayh salam və onun qəymənini xilas etdiyi, Fironu və əskərlərini suda batırdığı gündür. Peyğəmbər sallallahu alayhi və salam Musaya olan sevgisi və qardaşlıq hissi ilə və eləcə də bəlanın aradan qalxıb qələbə çaldığına görə uca Allah'a şükr etmək üçün o günü oruç tutdu. Hədisdə gəlib ki, Allah'a ümid edirəm ki, Aşura orucu bir il keçmiş günahlara kefaredir. Yahudilərə xilaf olmaq üçün onunla birlikdə 9-cu günün də oruç tutmaq müstəhəbdir. Bu gün də bəzi bidət əhlinin Hüseyn ibnə Əlinin radiyallahu anhumə öldürülməsinə görə bu günün matəm edib fəryad edib özlərinə işkence etməkləri düzgün deyil. Hüseynin radiyallahu vafatına görə kədərimiz bu cür işlərlə deyil, müsibətlərə səbir etmək, savabın Allahdan istəmək və Allahın hökmü ilə razı qalmaqla olmalıdır. Aşura ruhlara ümid və xeyirli düşüncə gətirir. Eləcə də qələbənin yaxınlaşması və sıxıntının aradan qalxması ilə mənəviyyatı yüksəldir. Çünki bu gündə Allah öz dostlarını və mömin qullarını xilas edib və zalımları bir müddət sonra olsa belə məhv edib. Necə ki Allah Musa anı alayhissalam xilas etdi, Firavunu isə suda batırdı.